Hər vaxtınız xeyir olsun. Yolumuzdan bir qıssa danışaq. İşıq yoldan, düz yoldan və inandığımız yoldan. İnanmışıq, başa düşmüşük, düşünmüşük. Yolumuz düz yoldur. Kimsə bizi bu yoldan çöyrə bilməz. Başqa yollara söz vermərik. Biz türkük. Geçmişdə, bugün, gələcəkdə türk danışıb, türk yazmalıyıq. Olur, hərdən bəziləri gəlir deyir, bu ölkədə bizim rəsmi dilimiz fars, yazma dilimiz fars, milli vəhdət üçün gərək hamı bu dildə yazıb oxusun. Mən bunlardan bir sorum olur. Siz bu ölkənin pasportlarında bu milli vəhdəti niyə axtarmısınız? Bu ölkənin pullarının dalında olan şəkillərdən niyə milli vəhdəti axtarmısınız? Çünki oralarda Azərbaycan Türk bölgələrindən heç söz bir xəbər yoxdur. Niyə pay bölüş eləmədə, niyə bölmələrdə milli vəhdətdən söz açmısınız? Azərbaycan və Türk bölgələrində neçə fabrika, neçə kərxananın vurulmasından söz açmısınız? Niyə Urmu gölünün qurumasından danışmısınız? Niyə Azərbaycana yetişmədən Azərbaycan bölgələri və Türk bölgələrinə yaxçı pay bölüş və həqlərin vermədən milli danışmada burada, milli birlikdə niyə söz olmur? Amma mən istəyən öz dilimi danışam, öz dilimi yazam, bir bunda milli vəhdət tərikiyə düşür. Niyə istəmirik deyək ki, 45 milyon bu ölkədə türk yaşır? Hamısının, bəlkə %90'ının, %95'inin istəyi budur ki, türk dilində yazsın, türk dilində oxusun. Günləri bu millət yolun tapıb, yolun düşünüb, yolun inanıb, bu yola davam verib və bu yolundan gedəcək. Kimsə bunu bəzi sözlərinə, ay yalan ad qoymalarla döndərə bilməyəcək. Bir gün istər həqqindən danışsın, deyirlər pan-türk. Bir gün Azərbaycanın varlığın dəstəklir, deyirlər təciyə tələb. Bir gün istər deyə öz dilim, öz varlığım, öz kimliğim, öz musiqim, öz kültürüm, öz geçmişim, öz gələcağım, ay milli vəhdət tərikiyə düşdü. Yox, bu günləri bu millət, inanın, yolun tapıb, gözəl yol bu yola davam verəcək. Türk danışıb, türk qalıb, türk olduğun yaşatdıracaq.